Hər vaxtınız xeyir. Ölkəmizin mədəni həyatında baş verənlərdən xəbər tutmaq istəyən tamaşaçılara afişamızı izləməyə dəvət edirik. Qarabağ hekayələri dünən, bugün, sabah. Birinci və ikinci Qarabağ müharibələri və müharibədən sonraki vəziyyəti əhatə edən Kino Almanax məhz bu ad altında ərsiyə gəlib. Artıq paytaxt kinoteatrlarında nümayişə başlayan Kino Almanax dram janrındadır və bura 3 qısa metrajlı film daxildir. Fevralın ikisindən etibarən bütün kinoteatrlarda Qarabağ hekayələri dünən, bugün, sabah Kino Almanaxının nümayişinə başlanılıb. Kino Almanax 3 qısa metrajlı filmdən ibarətdir. Filmin yaradıcı heyəti media nümayəndələri ilə görüşüb və Kino Almanaxın necə ərsiyə gəlməsindən, mahiyyətindən danışıblar. Sizə məktub var. Filmi Azərbaycan Film Kinostudiyasında istehsal olunub. Filmin rejissoru və ssenari müəllifi Məzahir Həşimovdur. Əsas rolları Əli Əliyev və Dəniz Tacəddin ifa edirlər. Öz sevgisini cəbhədəki əskərdə axtaran gənc xanım ən yaxın dostunu müharibəyə yola saldıqdan sonra hər şeydən xəbərdar olur. Amma artıq gecdir. Layihənin adından da göründüyü kimi Qarabağ dünən, bugün, sabah ondan danışır ki, bizim mənim film əslində 90-cı illər əhatə eləyir. Digər Gülay xanım çəkdiyi film 44 günlük müharibəni əhatə edirsə, digər film isə biz artıq Qarabağı tikəndən sonra, oraya qayıdandan sonra necə olacaq? Yəni o barədədir və adın da bəyək dediyim kimi adın da qoyuluşu düzgündür. Çünki həm xoşuma gəldi ki, belə bir ad fikirləşilir və məncə bu böyük bir addımdır Azərbaycan həm gənclərə dəstək olmaq üçün, həm də Azərbaycan kinosunun inkişafı üçün. Çünki biz film çəkirik, filmlər demək olar ki, o rəflərdə qalır, amma bu təşəbbüs onu göstərdi ki, qısa metraj olmağına baxmayaraq böyük ekranlara çıxır. Bu mənim üçün bir rejissor kimi təbii ki, bu böyük bir uğurdur. Arxa Cəbhə filmi Mədəniyyət Nazirliyinin elan etdiyi böyük qayıdış müsabiqəsi çərçivəsində çəkilib. Kervan Production'ın istehsalı olan filmin rejissoru və ssenari müəllifi Gülay Babayevadır. Əsas rolları Kəmalə Piriyeva və Niyaz Qasımov oynayırlar. Filmin qəhrəmanı ailəsini Bərdədə qoyub özü döyüşə gedən gəncdir. O, vaxtaşırı arxa cəbhədə, Bərdədə qalan ailəsi ilə danışır. Bir gün bu danışığı bir bomba partlayışı pozur. Film Mədəniyyət Nazirliyinin təşkil etdiyi böyük qayıdış layihəsində seçilmiş ssenarilərdən biridir, qalib gəlmiş ssenaridir. Və bu qalib gəldiyinə görə də çəkilişlərə başladıq. Və 44 günlük müharibədən bəhs edir film. Filmin mövzusu dünyəvi müharibəni pisləməyə çağırışdır. Yəni, müharibə olmasın. Bu səbkidədir mövzu. Beynəlxalq tamaşaçıların bütün hamının yəni bu mövzuya həssas yanaşmalı olduğunu çatdırmaqdır filmin əsas qayəsi. Və bütün tamaşaçılara gəlib baxmaqlarını tövsiyə edirəm. Həqiqətən, həm Azərbaycan kinosuna dəstək kimi, həm də Qarabağ, 2-ci Qarabağ müharibəsi, ümumiyyətlə Qarabağ müharibəsinə dair çəkilmiş filmlərin yəni baxılmağı və dəstək olmağı məncə çox vacib məsələlərdən biridir, belə deyim. Hasar filmi də Mədəniyyət Nazirliyinin elan etdiyi böyük qayıdış müsabiqəsi çərçivəsində ərsiyə gəlib. Ultra Production'ın istehsalı olan filmin rejissoru Qulu Əskərov, ssenari müəllifi Nicat Dadaşovdur. Əsas rolları Vidadi Həsənov, Leyli Vəliyevə, Nurlan Süleymanlı və Əli Baba Əskərov ifa edirlər. Birinci Qarabağ müharibəsində oğlunu itirmiş Elçin qələbədən sonra doğma diyarına qayıdır və erməni qonşusunu görməmək üçün evin hasarını bərpa etməyə çalışır. Lakin düşmənin kör olan oğlunun itməsi onun işlərinə mane olur. Bu filmdə mən bir Azərbaycan ailəsi ilə demək olar ki, bütün xalqımızı görsətmişəm. Çəkilişlər Lerikdə, Gürdəsər kəndində oldu və 5 çəkiliş gün ərzində biz filmi ərsəyə gətirdik. Ondan qabaq düzdür, hazırlıqlarımız oldu, bir ay hazırlıq elədik, məkanları tapdıq. 5 çəkiliş gününə də filmi ərsəyə gətirdik. Müəyyən çətinliklərimiz oldu, amma buna baxmayaraq
çox uğurlu bir film alındı. Təbii ki, çətinliyi olduğuna görə uğurlu bir film alındı. Film Kazan şəhərində Müsəlman Film Festivalına 670 filmdən 10 bədii qısa metraj filmin seçilmişdi və bizim filmdə Hasar filmi də seçilmişdi. Bu artıq özü böyük bir uğur idi və ondan sonra Baku Short Film Festivalında Azərbaycanda ən yaxşı qısa metraj filminə layiq görülmüşdü. Qeyd edək ki, birinci və ikinci Qarabağ müharibələri və müharibədən sonrakı vəziyyəti əhatə edən kinoalmanax dram janrındadır. Kinoalmanaxın kinoteatrlarda nümayişindən əldə olunan gəliri Yaşad fonduna ianə ediləcək. Tanınmış aktyor, bugün isə həm də rejissor və elə ssenarist kimi təqdim etdiyimiz Hikmət Rəhimov tamaşaçıları ilə görüşüb. Müəllif ekranlaşdırdığı Çılpaq bədii filmini geniş ictimaiyyətə təqdim edib və elə onları maraqlandıran suallara da cavab verib. Suallar fərqli idi, elə müzakirə mövzulardan. Kimi filmin psixoloji təsirindən, kimi necə yaranmasından, kimi isə aktor seçimindən danışırdı. Yaratma müasir incəsənət məkanında baş tutan görüşdə tanınmış incəsənət xadimləri, kino işçiləri, tələbələrin iştirakı ilə Çılpaq tam metrajlı bədii filminin geniş müzakirəsi baş tutdu. Tamaşaçılar onları maraqlandıran sualları filmin ssenari müəllifi və rejissoru Hikmət Rəhimova ünvanladılar. Elə kinosevərlər tərəfindən böyük maraqla qarşılanan Çılpaq filminin yaradıcı heyəti bədii ekran əsərinin yaranmasından, çəkiliş prosesindən, kadr arxası qalan məqamlardan danışdı. Kinonun missiyası sən yaşadığın bir məmləkətdə müəyyən bir problemli nöqtələri bədii həldə tamaşaçıya güzgü kimi göstərməlisən. Ki, o bu situasiyaya düşsə necə olar və yaxud da ki, məsələn, mənim bu filmimdə insanların o çətinlikdən çıxmamaq istəyi də yoxdur. O əslində səhvdir. Yəni, insan istəsə hər şey eləyə bilər. Amma filmdə gördüyümüz insanlar, personajlar, onların ümumiyyətlə cəhdi yoxdur. Yəni, problem bunların özündədir. Ən tənha insanlar, ən mehriban insanlar. Ən kədərli insanlar hər kəsdən gözəl gülümsəyir. İlk dəfədir ki, mənim sıravi bir polis oynayıram. Və təbii ki, filmin özü, filmin özü çox mənə maraqlı gəldi və Hikmətin bir rejissor kimi işi mənə maraqlı gəldi və onun o stilistikasına uyğun olaraq bu polis də biraz fərqli polisidir, biraz müəmmalı polisidir. Burada əslində hər şey bütün çılpaqlığı ilə aydın olunurdu, amma müəyyən mesajlar ki, var idi. Hər bir tamaşaçı bu mesajı başa düşdü və can ildən qəbul elədi. Bütün heyəti mən təbrik edirəm və başda da bu işin ideya müəllifi və rejissoru olan Hikməti təbrik edirəm və inanıram ki, Hikmət bundan da böyük uğurlara, bundan da böyük filmlərə imza atacaq. İnsan taleyi, həmçinin həyatın mənasının əslində nədən ibarət olması haqqında fəlsəfi düşüncələr, mənəviyyat yoxsa pul. Tanınmış aktyor Hikmət Rəhimovun ilk rejissor işi olan Çılpaq tam metrajlı bədii filmində əslində cəmiyyətimizin üzləşdiyi bugünkü acı realitə əks olunub. Çılpaq film artıq bir neçə festivalların iştirakçısı və qalibi olub. Çılpaq filminin quruluşçu operatoru İman İmanov, bəstəkarı Tural Məmmədli, montajoru Ülvi Babayev, ikinci rejissoru Nicat Muxtarovdur. Filmdə əməkdar artistlər Rasim Cəfər, Elşən Rüstəmov, Ayşad Məmmədov, aktyorlar Azər Aydəmir, Elşən Əskərov, Cavanşir Məhərrəmov, Vagif Kərimov, Məhəmməd Məmədli və başqaları oynayır. Ssenari müəllifi və rejissoru Hikmət Rəhimovun da filmdə rolu var.
Son günlər sosial şəbəkələrdə Azərbaycanın televiziya serialı Əqrəb mövsümü ən çox müzakirə olunan filmlərdən oldu. Serial yazıcı Ceyhun Hidayətlinin Əqrəb romanının motivləri əsasında çəkilib. Filmin ssenari müəllifi Azər Aydəmir, rejissoru Emil Quliyevdir. Əqrəb mövsümü serialının yaradıcı heyəti təəssüratlarını afişa ilə bölüşüb. Ölmək üzrəykən son nəfəsində Əqrəbdən bunun səbəbini soruşur. Bəs qız dostu idi Əqrəb qardaş. Sən niyə belə bir şey elədin? İndi ikimiz də birlikdə öləcəyik. Əqrəb isə cavabında, neyə bilərəm qurbağa qardaş? Mən əqrəbəm, sancmaq və xəyanət mənim təbiətimdə var. Zəhəri ilə məşhur olan və daha çox isti aylarda fəallaşan əqrəblər kimi nə çox insan var ətrafımızda. Dost, yaxın, əziz bildiklərimiz, gözləmədiyimiz an bizi sancaraq, hətta ölümlə üz-üzə qoyur. Tamaşaçılara təqdim olunan yeni 12 serialı Əqrəb mövsümü serialının amansız sujet xətti də məhz bunun üzərində qurulub. Kamran! Silsilə qətl hadisələri şəhəri lərziyə gətirir, insanları qorxu və təşviş içində saxlayır. Məşhur biznesmen Qurban Kazımovun sakit keçən həyatı birdən-birə alt-üst olur. Həyatda hər şeydən dəyərli hesab etdiyi ailəsinin başına gələnlər onun da yaşamaq həvəsini öldürür. Öncə 18 yaşlı oğlu Nurlan qətlə yetirilir. Daha sonra Kərəm adlı digər oğlu. Baş verən dəhşətli qətl hadisələrinin üstünü açmaq, Baş Prokurorluğun İstintaq İdarəsinin böyük müstəntiqləri Rauf Eyvazov və Kənan Orucuva həvalə edilir. Aparılan araşdırmalar hamını sarsıdır. Məlum olur ki, Qurban Kazımovun illər öncə etdiyi xəyanət böyük fəsadlara yol açıb və o məhz buna görə cəzalandırılır. Filmdə xəyanət mövzusu cəmiyyətin ciddi problemi kimi təqdim olunur. Dram, thriller, detektiv janrlarında olan və tamaşaçılar tərəfindən böyük maraqla izlənilən Azərbaycan serialı Əqrəb mövsümü Ceyhun Hidayətlinin Əqrəb romanı əsasında çəkilib. Filmin ssenari müəllifi tanınmış aktyor Azər Aydəmir, quruluşçu rejissoru Emil Quliyev, prodüseri Yalçın Verdiyev, kinematografı Məhəmməd Osmanov, rejissorları Kənan Nadirli və Nicat Muxtarovdur. Ekran əsərində Azərbaycanın xalq artisti Fuad Osmanov, əməkdar artistlər Elşən Rüstəmov, Güşvər Şərif, Eldəniz Rəsulov, Mirzə Ağabəyli, aktorlardan isə Abbas Qəhrəmanov, Fəridə Şahbazova, İlahə Həsənova, Manav Dadaşov və başqaları çəkilib. Filmdə baş rolları Azərbaycanın tanınmış aktorları Azər Aydəmir və Hikmət Rəhimov ifa edirlər. Bir mənalı olaraq bu iş ərsəyə gələndə arzu və istək oydu ki, Əqrəb mövsümü franşiza olaraq Azərbaycan kino, müasir kino tarixində qalsın və davam eləsin. Nümunələr gətirə bilərəm sizin üçün. Misal üçün, Harry Potter, James Bond franşizası kimi və yaxud True Detective franşizası kimi silsilə bir layihəyə çevrilsin. Uzun hədəf ondan ibarətdir ki, inşallah biz bunu davam etsək, hətta Hikmət Rəhimov, Azər Aydəmir qoçalsa belə yeni simalar kast olunsun və Əqrəb mövsümü franşizası illərlə davam etsin. Çünki Azərbaycan Respublikasının Baş Prokurorluğunun işləri və təəssüflər olsun ki, ölkəmizin və yaxud paytaxtımızın başına gələn cinayət işləri bitmək bilmir. Bu, həyatımızın bir parçasıdır. Necə rahat, firavan həyat varsa, cinayətlə dolu da həyat var və onların araşdırılması tamaşaçıda daima maraq kəsb edəcək. Əvvəla onu deyim ki, çox məsuliyyətli və şərəfli bir peşədir prokuror işçisi olmaq, amma həm də çətin tərəfi odur ki, çünki işin prosesi, mən özlüyümdə belə analiz elədim ki, insan enerjisini çox alan bir şeydir, yoran bir şeydir. Və nəzərə alsaq ki, bu işlə məşğul olan insanların özlərinin də şəxsi problemləri var, ailə var, övladlar var. Ona görə bu baxımdan onu həmişə beynimdə analiz eləyirdim özüm üçün. Hərəsinin öz çətinliyi var. Məsələn, aktyorun bir başqa çətinliyi tərəfi var. Çünki sənə baxan tamaşaçını inandırmalısan. Rejissura tərəfindən o
tamam fərqli bir zövqdür, tamam fərqli bir estetikadır. Onun da özünə məxsus çətin tərəfləri var. Bəli, əqrəblər hər yerdə var. Ətrafımızdakı qohumlar, dostlar, yaxınlar içində. Elə öz daxilimizdə də əqrəblər otura bilər. Amma nə qədər əqrəb varsa, bir o qədər onları zərərsizləşdirənlər də var. O, kino sayəsində çəkdiyi kiçik sosial filmlərlə gəlib. Hələ o vaxtlar onun istedadlı olduğu və gələcəkdə böyük işlərə imza atacağı bəlli idi. Və elə belə də oldu. Pərdə, ikinci pərdə və sonuncu pərdə ilə tanınan və kinomanların sevgisini qazanan Azərbaycanlı rejissor Emil Quliyev bugün serial janrında da böyük uğur qazanıb. Elə afişanın qonağı da məhz Emil Quliyevdir. Xoş gördü, Emil. Çox sağ olun, xoş gördü sizi də. Maraqlıdır, əslində illər öncə sizi bədii filmlərin rejissoru kimi təqdim edirdik. Bugün isə serial janrında filmlər çəkirsiniz və onlar da uğurludurlar. Necə oldu seriallara üst tutdunuz? Biz sizinlə keçən də axırıncı görüşümüzdə də mən demişdim sizə ki, mən filmlərdən seriallara keçid edəcəm və mənə gəlir ki, bu uğurlu keçid oldu. Ən azından böyük kütləyə üst tuta bildik. Böyük kütlə bizi gördü, yəni paylaşımlar çox oldu. İstənilən bir vizual məhsul tamaşaçı üçün çəkilir və o yəni ilk əvvəldən qoyulan hədəfə çatmırsa, burada ya ssenari zəifliyi olur və yaxud da çəkiliş və digər amillərə görə, yəni film böyük bir auditoriyaya çatmaya bilər. Və böyük auditoriyaya çatmadıqda istər-istəməz həvəsdən düşürsən, stimulun azalır. Lakin seriallar onu göstərir ki, tamaşaçılar əslində acımışdılar ki, yəni bir serial olsun, oturaq baxaq, bir-birimizdən bölüşək, bir-birimizə ötürək və tamaşaçıdan aldığımız o ilham bizə, yəni mənə daha doğrusu bir stimul verdi və mən başa düşdüm ki, filmdən çox serial çəksəm daha yaxşı olar və daha böyük kütləyə üstələyir. Demək olardı ki, məsələn, belə bir riskə imza atırsınız. Çünki əslində Azərbaycanda seriallara o qədər böyük maraq yoxdur və burdan siz detektiv janrına üst tutursunuz. Burada əslində mən bilmirdim hansı janr olacaq əvvəldən, niyə. Serial çəkmək istəyirdim. Yəni, özür bir sizinlə danışanda demişdim ki, serial çəkmək istəyirəm. Lakin təklif sonradan Azər Aydəmirdən gəldi ki, bir serial var, onunla bağlı. Yəni, əgər yəni, səni rejissor kimi təklif etsəm necə olar? Yəni, işləyərsəm bu janrda, deyirəm, yəni, fikirləşdik, götür qoy elədik. Sonra yox, kanal rəhbərliyinə təqdim olundu. Biz Azər Aydəmirlə görüşəndə, mən Azərə dedim ki, bizdə Azərbaycanda ümumiyyətlə çətindir, yəni, detektiv janrı olub, prezidentlər var. Hələ, lakin, çoxlar daha çox melodrama baxırlar. Melodrama baxırlar, daha çox komediyalar baxırlar. Və dedim ki, detektiv janrı bilmirəm nə qədər yəni, tutarlı olar, yəni, nə qədər tamaşası marağı oyanar. Lakin biz çəkdik, biz bu filmi, serialı çəkmişik, mən 2021-ci ildə. Çəkiliş prosesindən belə bilirdik ki, yəni sonda yaxşı bir məhsul çıxacaq ortada. Düzdür, bu biraz yaxşı səslənməsindən belə edər. Reallıq var, biz görürdük yəni, aktorların yanaşmasını görürdük. Yəni, çəkiliş prosesində hər şey bəlli idi ki, yəni nəticə ən azından baxımlı olacaq. Və elə də oldu. Film çəkildi, serial çəkildi, təhvil verildi, kanal serialı qəbul etdi. Balaca bir fokus qrupla göstərdik. Amma məmnun oldu və bildik ki, ən azından uğurumuz olacaq. Amma belə bir uğuru açığı gözləmirdik. Yəni, biz bilmirdik ki, bu cür yəni, tamaşaçı kütləsi demək olar ki, hər yerdə yəni, bu serialdan danışırlar. Və bu da biz buradan bir gurur duyuruq. Mən aktor heyətindən də sualı vermişdim, amma sizin özünüzdən də maraqlıdır soruşmaq. Əslində, filmin, ərsiyə gələn ekran əsərinin uğuru kimdən daha çox asılıdır? Yəni, siz yaradıcı heyətə xəyanət etmirsiniz. Uzun illərdir ki, siz eyni aktor heyətinə üst tutursunuz. Eyni aktorlar sizin həm bədii filmlərinizdə, həm də seriallarınızda da oynayır. Yox, var. Belə bir fakt var. Amma ya bu normaldır da. Yəni, bu tək mən fikirləşməmişəm, məndən irəli gəlmək. Bu, yəni, bundan qabaq, məndən qabaq da bir çox dünya rejissorları bu praktikadan istifadə edirlər. Yəni, aktorlar var ki, səni başa düşür. Sən istədiyini bilir. Çəkiliş meydançasında rahatdır dil tapmaq. Bəli. Və istədiyinizi də hər halda verirlər. İstədiyimi də verirlər. Həm də obrazlara uyğundur.
Mən elə belə götürmürəm, aktorları seçmirəm ki, bu aktoru götürüm, mənim dostumdur, onu çəkim, belə yox. Bu insanın o bunun xarici görkəminə, daxili aləminə, bu əgər bu insan başa düşür də, yəni ki, bu kim oynayır. Ümumiyyətlə də, yəni burada bir çox faktorlar var ki, yəni mən ona görə seçirəm aktorları, elə belə yox. İkinci sezonu gözlənilir filmin? Gözlənilir. Çox güman ki, olacaq. Bilməm hansı serialın ikinci sezonu, amma ikisindən birinin olmalıdır. Belə bir ümid var. Bir çox seriallarda da artıq görəndə ki, rejissor tamaşaçı tərəfindən qəbul olunur, mütləq şəkildə onu sezonlarla davam etdirir. Burada, burada başqa faktor var da. Burada ən vacib olan odur ki, tamaşaçı bəyənir. Fərq eləmir də, yəni rejissor olsun, aktyorları bəyənir. Ümumiyyətlə, tamaşaçı bəyənirsə, serialı və tələbat varsa, yazırlarsa, yəni çox adam yazır ki, davamı olsun, davamı olsun. Necə ki, pərdənin də davamını istəyirlər. Davamı olsun, olsun, olsun da. Çəkərik. Yaxın zamanda sizin filminizin geniş ekrana çıxması nəzərdə tutulubdur. Martın ikisi təqdimatı olacaq. Bəli, mən burada tək olmuşam adlı filmdir. Üç il bundan qabaq çəkilib. Yox, üç il bundan qabaq çəkilib. Sonradan pandemiya, sonradan maddi problemlər və film qalmışdı bir kənarda. Serialın uğurundan sonra mən başa düşdüm ki, daha doğrusu kinoteatrlarla belə bir qərara gəldik ki, filmi bıraxsaq, uğurlu olar, tamaşaçı artıq tanıyır, bilir. İstər-istəməz bir ilk addımlarda, ilk pərdələrdə belə çox çətin idi tamaşaçını kinoteatra gətirmək. Onun görək də aynı ikisi çıxır, zaman göstərəcək ki, tamaşaçılarımız bizə sadiqdirmi, yazdıqları kimidirmi? Yazırlar, yazırlar ki, gələcək, mütləq gələcək. Nəticə belə olmur, təəssüf, bundan qabaq belə olmayıb. Ümid edirəm ki, bu dəfə belə yaxşı olacaq. Uğurlar arzu edirəm çox sağ sizə. Olun. Və tamaşaçıları, daha doğrusu kinomanları daima sevindirməyinizi arzu edirəm. Sevindirəcək. Çox sağ olun. Sağ olun. Bir daha xatırladım ki, verilişimizin qonağı tanınmış Azərbaycan rejissoru Emil Quliyev idi. Sağ olun, növbəti həftə görüşənə dək.